lazım, dəyişmək lazımdır. Və Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin adını çəkirlər seyircilərimiz buradan. Sözün əsl mənasında indi vəziyyət belədir ki, Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin özünə bir dənə nəzarət strukturu yaradılmalıdır. Bu, kimi tutub? Axırda Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin ən böyük tutduğu adam icra hakimiyyətində süpürgəçidir. Nə icra hakimiyyətində vərəq daşıyan. Bu nədir? Bu tutan bu... Ağdaşda baş həkim var. Nuru Nuriyev. Onunla bağlı bir yəni xadimə xanım zəng elədi, müraciət elədi. Biz də onu efirə çıxartmışdıq. Korrupsiya qarşı mübarizə idarəsində ki, bu adam məni kənddən şəhərə təyin eləmək üçün 1000 manat pul istəyir. Spirgə. Evladı xəstə idi. Bəli, deyirdi ki, mən şəhərdə olum. Çünki kəndə uşağın sudurqası tutanda təcili tibbi yardım maşını getmir. Mən şəhərdə işləyim. 1000 manat Nuru Nuriyev ondan pul istəmişdi. Korrupsiyaya qarşı mübarizə idarəsi həmin pulu o üstü yazılı pulu xanıma vermişdi. Əməliyyat keçirmişlər. Rüşvət aldılar, Nurunu bıraxdılar. Məsələ bitdi. O qadını da susturdular. Heç olmasa, heç olmasa o Nurudan aldıqları rüşvətdən 5-10 manat da xanıma verərdilər ki, pul qazandırıbdı orada. Yəni bu halallıq olardı ki, sən şikayət elədin biz bu. Yəni bilirsiniz. Bəli, polisdən şikayət, ondan şikayət, bundan şikayət. Yəni bu korrupsiya hara gedir? Özü də belə açıq danışırlar, açıq deyirlər. Gizlətmirlər. Deyirlər, hara istəyirsən, kimə istəyirsən müraciət edin. Nədir? Biz əvvəl deyirik, Ramiz Mehdiyevin xəttidir. Yaxşı, bu indi kimin xəttidir? Nəzarət etməli orqanlar hara baxır, nəyə baxır? Və biz sözün əsl mənasında o savaşdan sonra biz dedik ki, xeyr, biz qayıt sencabı, 2025-də biz qayıtmayacaq, təzə bir Azərbaycan olacaq. Biz niyə Ermənistanla təxminən eyni böhranlı vəziyyətə düşməliyik. Birimiz qalib ölkə, birimiz məğlub ölkə. Ermənistanda, nədir bunun səbəbi sizcə? Ermənistanda Paşinyan nisbətən yığışdırıb. Ay yox, elə bir kimlərsə, o siz dediniz verişin əvvəlində ki, kimlərsə bizə bu qələbəni daddırmayacaqlar. Yəni elə bilin ki, o demirdi. Biz elə zəifi, dünya ilə vuruşub o qədər torpağımızı almışıq. Nədir, deyir, əgər içəridə, düşmən içəridədirsə, qapı, deyir, qıfıl tutmaz. Yəni biz içimizdən həmişə vurulmuşuq da, biz xaricdən, içimizdən vurulmuşuq. 30 min erməni var içimizdə. Hansına da aşotdu, hansına da... Valla, mənim üçün korrupsiyonlar erməndən daha böyük cinayətkardır. Şəxsən mənim üçün. Yox, mən nəyi deyirəm? 30 min erməni elə sizin mənim kimi acıyalavac fırlanmır ki, böyük əksəriyyət vəzifələrdədir. Böyük əksəriyyətləri strateji yerlərdə oturublar. Düzdür, adları da aşot deyil, araik deyil, nə bilim, pagos deyil, pagosyan deyil. Düzdür, hamısı əlidir, Vəliyev, Məmmədov, Nəyev, düzdür, oturublar da, indi dayılarının qisasını alırlar, əmlərinin qisasını alırlar. Valla o adı dəyişilən ermənilər Türkiyədə də var, amma Türkiyədə onlar heç nə eləyə bilmirlər, hətta parlamentdə də var. Yəni onlar kimlər o siyasətin içərisində? Yazıq dedi ki, bu siyahları verin bizə, yəni bu siyahlar bilinsin ki, bu siyah varmı, ümumiyyətlə bu erməni əsilli vətəndaşlar varmı, yazığın başına daş elədilər. Yəni, biz bilək də strateji yerlərə erməni əsilli adamların təyin olması qadağan olmalıdır. Rəsmi, qeyri-rəsmi. Çünki düşmən ölkədir. Düşmən ölkənin vətəndaşı mən necə gətirib strateji yerə qoya bilərəm? Hə? Yəni, bu məsələlərdə yenə deyirəm, Aygün xanım, mən düşünürəm ki, baxın, islahat olmalıdır, dəyişiklik olmalıdır və bu dəyişiklik xalqla, müxalifətlə birgə aparılmalıdır. Yoxsa ki, məsəl üçün deyək də, nə bilim, indi Oktay Şirəliyevi çıxartdım yerinə bir başqasını gətirdim, islahat elədim. Oktay Şirəliyevi öz idarəsində direktor qoyulmalıdır. Şəxsi özünündür ya. Valla, bu pulunu büdcədən alacaq. Əziz seyircilər, lütfən verilişinizi bəyənin, paylaşın. Düzünü desəm, mən Sural bəylə olan efirdə, necə deyərlər, daha çox seyirci gözləyirdim. Bu, bilmirəm, bizim YouTube kanalımız kiminsə gözünə batır. YouTube kanalımızı vururlar. Dünəndən bu tendensiyanı əslində izləyirik. Əli Əliyevin burada hakimiyyəti sərt təqdid eləməsindən sonra. İndi də desən, o tendensiya davam edir. Sizin bizə dəstəyiniz olar ki, siz bu verilişi bəyənəsiniz. Bəyənin, paylaşın və orada bir zil butonu var. Mütləq ona basın ki, veriliş başlayanda sizə necə deyirlər.